Azərbaycanın müstəqillik gününün 30 illiyi münasibətilə partiya sədri Əli Kərimli də daxil olmaqla Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvləri Əbülfəz Elçibəyin məzarını ziyarət ediblər. Əli Kərimli bugünün tarixdə Əbülfəz Elçibəyin rolu sayəsində böyük yer tutduğunu bildirib, ziyarət insidentsiz başa çatıb. Azərbaycan dövlətçiliyi ilə, milli müstəqilliyimizlə özləşməkdir. Allah rəhmət eləsin Əbülfəz bəy. Allah ruhunu şad eləsin. Və kimsə onun bu tarixi rolunu küçüldə bilməz. Əsas millətin verdiyi qiymətdir, tarixin verdiyi qiymətdir. Tarix də millətimiz də artıq o qiyməti verib. Azərbaycanda möhtəşəm xalq hərəkatı olub, onun lideri Əbülfəz Elçibəy olub. Yüz minlərlə, milyonlarla insan bu hərəkatda iştirak edir və onun sayəsində biz müstəqilliyimizi bərpa etmişik. Allah Əbülfəz Elçibəy başda olmaqla Milli Azadlıq Hərəkatının bütün iştirakçılarına və bütün şəhidlərimizə rəhmət eləsin.